Bu videonu çəkməkdə məqsədim öz siyasi mövqeyimi ortaya qoymaqdır. Mən heç bir siyasi partiyanın üzvü deyiləm, mən siyasətə qarışmıram. Bir Azərbaycan Respublikasının vətəndaşı olaraq bu respublikada, bu torpaqlarda mənim qəbiləm yaşayıb, burada buralı olduğumla fəxr eləyirəm. Bugün dövlətimizin, dövlət başçımızın apardığı siyasəti dəstəkləyirəm. Mən öz taleyimi, öz həyatımı o dövlətin apardığı siyasətə bağlamıram. Mənim həyatım, mənim taleyim, mənim düşüncələrimə bağlıdır, mənim fikirlərimə bağlıdır. Mənim başım, bu baş əgər mənim bədənimin üstündədirsə, istəyir Azərbaycanda yaşayayım, istəyir Kanadada, istəyir İngiltərədə, harada yaşayıramsa yaşayım, məni xoşbəxt eləyən, məni bədbəxt eləyən, məni güldürən, məni sevindirən, mən öz içimdəki proseslərə nəzarəti əl almaq istəyirəm. Yəni, mən onu bilirəm ki, bu dünyada bütün qaydaları insan yazıb, hər bir ölkənin, hər bir dövlətin özünə məxsus qaydaları var. Bunu zaman-zaman hər xalq, hər millət, hər qəbilə öz qanunlarını formalaşdırıb. Biri belədir, biri belədir. Bizdə ölüm hökmü yoxdur, bir başqasında var. Biri deyir yaxşıdır, biri deyir pislik. Bu hamısı fərqli və dəyişkən bir şeylərdir. Ümumiyyətlə bu dünyada, bu kainatda diqqətlə gedin, müşahidə eləyin. Heç bir ədalət, heç bir duyğular üzərindən bu kainatda heç bir şey baş vermir. Bütün hər şey kimyəvi, fiziki proseslərin nəticələridir. Biz sadəcə duyğuların üzərindən ədalət axtarırıq. Nə bilim, o, bu, o birisi. Amma belə şeylər yoxdur. Get, bax təbiətə. İki yumurtanı döyüşdürürsən, qabığı nəzik olan sınır. Sönmüş ulduz biri-birindən toqquşur. Burada nə mərhəmət, nə rəhim. Və əgər rəhim və mərhəmət varsa, əgər boynu büküb bənövşə ayaqlar altında tapdalanır. Amma asfaltı deşib çıxan o qanqal var ha. O təbiətdə gör necə yaşayır. Hər şey bizim düşündüyümüz kimi deyil. Sadəcə duyğular üzərindən danışanda emosional görsənir hər şey, amma heç də elə deyil. Bunu görmək üçün sadəcə təbiəti müşahidə eləmək lazımdır. Bu təbiətdə hər şey açıq-aşkar özünü büruzə verir. Bostanda bizə faydalı olan qidalar bitmir. Alaq təmizləməkdən bura yığılmışıq. Qanqal, nə bilim, hansı rəhimlə, hansı ədalətdən danışırsan. Bu kainatda, bu təbiətdə hər şey başqa bir qanunlarla işləyir. O qanunlar ki, güclü və zəif. Yəni, hər kəs həyatda qalmaq uğrunda mübarizə aparır. Və salam, bu təbiət bu cür işləyir. Qaldı ki, mənim taleyimə, mənim həyatıma, məni xoşbəxt eləyən amil mənim öz içimdədir. Sinan Cananın gözəl bir sözü var. Deyir ki, bu baş ki səndə var. Yəni, istəyir Azərbaycanda yaşa, istəyir Kanadada. Baş ki, həmin başdır. Mən başı dəyişməyə çalışıram. Və bugün sizə gözəl, dəyərli bir sirr açım ki, bugün radio, televizor, bütün qəbul edici aparatlar insan beyninə görə hazırlanmış texnologiyalardır. İnsan beyni bir radio qəbul edici kimi işləyir. Bu kainatda sıfırdan milyona qədər tezlikdə, yəni titrəyişdə dalğalar yayımlanır. Və sən beynini hansı kanala ayarlayacaqsan, hansı dalğanı qəbul eləyəcəksən, o kanalın yayımında da yaşayacaqsan. Bu da sənin reallığın. Mən bunu insanlara çatdırmaq istəyirəm. Hər kəsin taleyi öz əlindədir. Hər kəs özündən uzaq düşüb, öz xoşbəxtliyini başqa yerdə axtarır. Biz bilirsən, yanlışımız odur. Biz özümüzü tanısaq, kainatı bütün şifrələrini çözmüş oluruq.